Salam əziz şagirdlər. Mən bundan əvvəlki dərsdə 1-dən 99-a qədər olan testlərin izahını vermişdim. Hansı ki simple tense forms, yəni sadə zaman formalarından. Həmin bölmədə biz simple present tense indiki sadə zaman, past simple tense keçmiş sadə zaman, future simple tense, yəni gələcək sadə zaman haqqında danışmışdıq. İndi isə 100-dən 194-a qədər olan testlərin izahını verirəm. Bunlar birinci hissə test toplusunda. Səhifə 74-dən başlayırıq. 100. Choose the correct tense form, düzgün zaman formasını seçin. I didn't have such a good job when I... Biz bu bağlayıcı olan hissədə hansı zamanın işlənməsini bilməyimiz üçün əvvəlki cümləyə baxmalıyıq. Didn't have keçmiş sadə zamanda verdiyinə görə digər tərəfdə keçmiş zamanda olmalıdır. Bizim variantlarda keçmiş zamanda olan variantımız A variant had lived və C variantı lived formasıdır. Sadəcə, bağlayıcı olan hissiyə keçmiş sadə zamanda işlənər deyə C variantı lived formasını götürəcək. Had lived keçmiş bitmiş zamandır və heç vaxt bağlayıcı olan yerdə işlənməz. 101-ci testə baxırıq. When bağlayıcı olan hissəni lived keçmiş sadə zamanda verdiyinə görə digər tərəfdə keçmişdə götürməliyik. Düzgün variantımız A variantı took olacaq. I always took a bus home when I lived in Moscow. Mən deyir, Moskvada yaşayanda həmişə deyir, evə avtobusla gedirəm. 102-ci testə baxırıq. Ago keçmiş sadə zamanın zaman zərfidir. All his documents were lost a long time ago olacaq. Düzgün variantımız D variantını götürəcək. Were lost keçmiş sadə zamanda da sadəcə məhsul növdədir. Bütün deyir onun dokumentləri uzun illər, uzun vaxtdan sonra deyir were lost itmişdi. 103-cü testə baxırıq burada. They will discuss this book when they... Bağlayıcı olan hissə sadə zamanda olar deyə C variantı finished-də sadə zamandadır keçmişdə, Y variantı finished-də sadə zamandadır indikidədir. Biz də cümlənin əvvəlinə baxsaq, will discuss gələcək zamanda verdiyinə görə biz də bağlayıcı olan hissəni indiki sadə zamanda götürəcəyik. Çünki gələcək zaman bağlayıcılı cümlədə indiki sadə zamanla uzlaşar. Onlar deyir, birinci bağlayıcı olan hissəni tərcüm eləyək. Onlar deyir, kitabı oxuyub qurtaranda müzakirə edəcəklər. 104-cü testə baxırıq. In the 19th century, 19-cu əsrdə deyir. Əsrlər, illər verilərsə, keçmiş zamanda götürülür. Bizim variantlarda keçmiş zaman B variantı was built forması var. This old bridge was built in the 19th century. Bu köhnə deyir körpü 19-cu əsrdə tikilib. 105. Last year, keçən il, keçmiş sadə zamanın zaman zərfidir. Ona görə də biz burada keçmiş zaman axtaracağıq. Yəni, A variantı was made forması olacaq. This beautiful car was made in Japan last year. Bu gözəl maşın keçən ildir Yaponiyada düzəlib. Məhsul növdədir və keçmiş sadə zamandadır. 106-cı testə baxaq. Which grammar rules at the last lesson? Last lesson keçən dərs keçmiş sadə zamanda olduğuna görə keçmiş zamanda Y variantı və explained forması olacaq. Hansı qrammatik qaydalar keçən dərsdə izah olunub? 107. If bağlayıcı olan hissəni sadə zaman axtarsaq, bizim sadə zamanda yalnız D variantı is signed formamız və Y variantı was signed formamız var. Cümlədə də last month, keçən ay, keçmiş zamanda verdiyinə görə Y variantı was signed formasını götürəcəyik. They want to know if the contract was signed last month. Deyir, onlar müqavilənin keçən ay imzalandığını bilmək istəyirlər. İndi burada belə bir nüans var ki, they want to know, yəni bu baş cümləmiz bizim indiki sadə zamandadır, digər tərəfimiz isə keçmiş sadə zamandadır. Heç vaxt indiki zamanla keçmiş zaman olmaz. Lakin ikinci cümlənin keçmiş
zamanda olması üçün keçmiş zamanın zaman zərfi verilib. Ona görə də biz burada keçmiş sadə zamanı götürürük. 108-ci testə baxırıq. 108-ci testdə yenə burada zaman zərfi verilməyib və burada and bağlayıcısını verib. And bağlayıcısı da olarsa cümlənin hər iki tərəfi ya keçmiş sadə zamanda ya da ki indiki sadə zamanda olacaq. A variantı went keçmişdə, talked keçmişdə. B variantı went keçmiş, talk indikidə. C variantı have gone burada indiki bitmiş, talk indiki sadədə. D variantı will go gələcəkdə, talked keçmişdə. E variantı had gone keçmiş bitmişdə, will talk gələcək zamandadır. Heç biri bir-birlə uzlaşmaz. Yalnız A variantı went və talked olacaq. On Sunday Mike's friends went to his place and talked to him. Bazar günü deyir, Mike'ın dostları deyir, onun evinə getdi və deyir, onunla söhbət elədim. 109-cu testə baxırıq. Last year keçmiş sadə zamanın zaman zərfi verilib. Keçmiş sadə zamanın zaman zərfi olduğuna görə variantlarda C variantı was brought götürəcəyik. Last year the mail was brought in the morning. Keçən il deyir, məktub səhər deyir, gətirildi. Düzgün cavab C variantı olacaq. 110. I am sure a lot of questions next meeting, yəni gələn iclasda, yəni növbəti iclasda gələcək zamanda olduğuna görə, biz de gələcək zamanda A variantı will be asked at the next meeting A variantını götürəcəyik. Mən əminəm ki, deyir, növbəti iclasda çoxlu suallar soruşulacaq. Gələcək zamandadır və məhsul növdə istifadə olunub. 111-ci testdə he digər tərəfə baxsaq, yəni while olan hissəni was keçmiş zamanda verdiyinə görə biz də birinci tərəfi keçmiş zamanda axtaracağıq. B variantı was taught forması olacaq. He was taught to foreign language while he was at school. O məktəbdə olarkən iki xarici dil ona öyrədildi. Məhsul növdədir və keçmiş sadə zamandadır. 112-ci testdə ego keçmiş sadə zamanın zaman zərfidir. Variantlarda keçmiş zamanda yalnız B variantı was painted forması var. The ceiling was painted just a few years ago. Tavan bir neçə il əvvəl boyanıb. 113-də the church yenə last century keçən əsr keçmiş sadə zamanın zaman zərfidir. Variantlarda keçmiş zamanda Y variantı was rebuilt forması var. Kilsə keçən əsrdə yenidən tikilib. 114. If the latter verib burada. If bağlayıcısı olan hissə sadə zamanda olduğuna görə, biz sadə zamanda A variantı is posted və B variantı was posted formasını götürə bilərik. Digər tərəfə baxsaq, will reach gələcək zamanda verdiyinə görə, A variantı is posted indiki sadə zamanda götürəcəyik və məhsuldadır. If the letter is posted tomorrow, the news will reach in time. Əgər deyir, məktub sabah göndərilsə, xəbər deyir, vaxtında çatacaq. 115-ə baxırıq. The delegate for left for London when the agreement. When bağlayıcısı olan hissəni sadə zamanda axtarsaq, bizim uyğun variantımız burada A variantı was signed və D variantı is signed forması olacaq. Birinci tərəfdə left keçmiş zamanda verdiyinə görə biz də burada A variantı was signed keçmiş zamanda götürəcəyik və məhsul formada. Birinci bağlayıcı olan hissəni tərcümə eləyək. Müqavilə deyir imzalananda heyət deyir Londonu tərk etmişdim. 116-ya baxırıq. Cümləyə baxsaq, yenə burada after bağlayıcısını verib. Bağlayıcı olan isə V keçmiş zamanda olduğuna görə digər tərəfdə keçmiş zamanda axtaracaq. B variantı was signed forması olacaq. The contract was signed after the talks were over. Danışıqlar deyir qurtardıqdan sonra müqavilə imzalandı. Məhsulda olduğuna görə was üstə gələk feili sifət 2-dən istifadə olunur. 117-ci testə baxırıq. Cümlədə tomorrow sabah gələcək zamanın zaman zərfi verdiyinə görə will be blocked götürüləcək.
The roads will be blocked tomorrow morning because of the heavy snow. Güclü qar səbəbindən sabah səhər yollar bağlanacaq. 118-də Z ilə başlayan cümlə verdikdə biz bu cümlədə həmişə nöqtələrdən sonra gələn isimlə xəbəri uzlaşdırırıq. Bu cümlədə də zaman zərfi kimi yesterday dünən keçmiş zamanda verdiyinə görə keçmiş zamanda biz D variantı V-nü götürə bilərik. Yerdə qalan heç bir zaman uyğun gəlmir. There were a lot of works of art at the exhibition yesterday. Dünən sərgidə çoxlu incəsənət əsərləri və var idi deyə cavabımızı verəcəyik D variantı. 119-da The movie you are talking about last Sunday. Sənin deyir söhbət elədiyin film, yəni haqqında danışdığın film keçən bazar keçmiş zamanda olduğuna görə Y variantı was demonstrated götürəcəyik. Yəni keçən bazar nümayiş olundu. 120-ci testə baxırıq burada. Hər iki tərəfinə nöqtə qoyduğuna görə düzgün zamanı və onun uzlaşmasına görə tapmalıyıq. Bin bağlayısı olan hissəni keçmiş sadə zamanda və indiki sadə zamanda götürəsi olsaq, 1 finish, 2 finished və 4 finished formasını götürə bilərik. 3, yəni will formasını və 5-də də yenə went və will-i ixtisar eləyərik. 3 və 5 variantlarımızı açsaq, biz 1, 2 və 1, 4 variantımız üzərində qalırıq. Sonra ixtisara baxırıq. Birincidə will go gələcək zaman, finish indiki zamanda uzlaşar, çünki bağlayıcı olan yerə düşər. İkincidə isə went keçmiş zamanla, finish it keçmiş zaman uzlaşar. Düzgün cavabımız 1, 2, D variantı olar. Dördüncü testdə isə will gələcək zamanla, finish it keçmiş zaman uzlaşmaz. 121-ə baxırıq. Will bağlayıcı olan hissəni sadə zaman fikirləşsək, 1, had, 2, də. Years, bir də ki, 5-də head fikirləşərik. Yenə burada 3 ilə 4 variantımızı atarıq. 3-4 variantlarımızı atsaq, C variantı 1-2 forması qalacaq. Yəni, went keçmişdə, head keçmişdə, 2-də will go gələcəkdə, years indiki zamanda uzlaşır. Əslində, 4-də goes indiki zamanla will here gələcək zaman burada da uzlaşa bilər. Sadəcə bağlayıcı olan yerə gələcək zaman işlənməz. 122-ci testdə Stefani, you, if, she iki hər iki tərəfində nöqtə verib və if bağlayıcısını verib. If bağlayıcısı olan hissəni sadə zaman fikirləşsək, doesn't see forması uyğun gələr. Sonra zamanları uzlaşdırsaq, doesn't see indiki sadə zamanla didn't believe keçmiş zaman uzlaşmaz. Ona görə biz C variantı doesn't see indiki sadə ilə won't believe gələcək zaman uzlaşdırarıq. Burada baxırıq. Stefania won't believe you if she doesn't see everything with her own eyes. O deyir, hər şeyi öz deyir, gözləri ilə görməsə, Stefania deyir, sənə inanmayacaq. 123-ə baxırıq. 123-cü testdə yenə ben bağlayısını verib və cümlənin əvvəlinə verib. Ben bağlayısı olan isə sadə zamanda olduğuna görə, biz burada A variantı offers, D variantı offered götürə bilərik. Will offer və has offered-ı atarıq. İkinci tərəfinə baxırıq. A variantı offers indiki sadə zamanla refused keçmiş zaman uzlaşmaz. Lakin D variantı offered keçmiş zamanla refused keçmiş sadə zaman uzlaşar. Hər ikisi keçmiş sadə zamandadır. When the major offered Mr. Dale any job, he refused to accept it. When, yəni bağlayıcı olan hissədən başlayırıq, deyir manager deyir, cənab deyir Dale-a yeni iş deyir təklif edəndə, o ona deyir, yəni onu qəbul etməkdən refuse imtina etdi. 124-cü testə baxırıq. Yenə 124-cü testimizdə bizə when bağlayıcısını verib və uzlaşma eləyirik. When, autumn verib. Sadə zamanlar axtarsaq, bir də comes sadə zamandadır. 2-də came sadə zamandadır və 5-də comes sadə zamandadır. 1-də comes sadə indiki sadə ilə fly indiki sadə uzlaşar deyə düzdür. 2-də came keçmiş zamanı fly indiki sadə zaman uzlaşmaz səhvdir. 5-də comes indiki sadə ilə will fly gələcək zaman uzlaşar düzdür.
Düzgün cavabımız 1 və 5 variantımız B variantı olacaq. 125. Afta bağlayıcısına verib. Bağlayıcı olan hissəni sadə zaman fikirləşsək, biz burada sadə zamanda ikinci tərəfi birincidə completed sözümüz olacaq, ikincidə completed sözümüz və üçüncüdə completed sözümüz olacaq. Birinci tərəfə görə uzlaşma eləsək, complete indiki sadə ilə will join gələcək zaman uzlaşır. İkincidə complete keçmiş sadə ilə join indiki sadə zaman uzlaşmaz. Üçdə complete keçmiş sadə ilə join keçmiş sadə uzlaşır. Düzgün cavabımız 1, 3, C variantımız olacaq. My sons will join və birdəki the army after they complete their education. İkincidə də my sons join the army after they completed the education. Onlar deyir, öz təhsillərini the complete tamamladıqdan sonra mənim oğlanlarım, yəni orduya qoşulacaq. Bir də tamamladıqdan, yəni bitirdikdən sonra orduya qoşuldu deyəcəyik. 1, 3. 126. Yenə afta bağlayıcısını verib. Afta bağlayıcısı olan isə sadə zaman fikirlərsək, biz də baxarıq, ikinci tərəfə sadə olan takes var, took var, took formasını götürə bilərik. Bir də will become, yəni burada gələcək zamanla takes indiki zamanda uzlaşar. İkidə becomes indiki sadənin took keçmiş zaman uzlaşmaz. Üçdə became keçmiş zamanla took keçmiş zaman uzlaşar. Düzgün cavabımız 1, 3, Y variantımız olacaq. 127-ci testə baxırıq. 127-də your parents verib. Your parents sözünə görə və while bağlayıcısı da verdiyinə görə ikinci tərəfi sadə zaman axtarsaq, A-da V, B-də R, C-də V və Y-də V ola bilər. Sonra uzlaşma eləyirik. D-ni atarıq. A variantında R indiki zaman V keçmiş zaman olmaz. B-də V keçmiş zaman R indiki zaman ikisi bir yerdə olmaz. Eyni cümlə tərkibində. C variantı have been indiki bitmiş, V keçmiş zaman olmaz. Y variantı V, V formasına götürə bilərik. While you were out, yəni sən çöldə olarkən, your parents were here. Sənin valideynlərin burada idi. Y variantını götürərik. 128-ə baxırıq. Eyni tipdə tapşırıqdan da burada da. While bağlayıcısı olan hissəni sadə zaman fikirlərsək, yalnız A variantı have been-i buradan ata bilərik. Sonra zamanlara görə hər iki tərəfin uzlaşmasını aparsaq, V keçmiş zamanın R indiki zaman olmaz. C variantı R indiki ilə V keçmiş zaman olmaz. D variantı V, V keçmişə keçmiş olar. Y variantı have been indiki bitmişlə V keçmiş zaman olmaz. Düzgün cavabımız D variantı olacaq. The children were at the zoo while you were at work. Sən deyir işdə olarkən uşaqlar deyir zoparkda idilər. 129-cu testə baxırıq burada. Yenə if bağlayıcısına görə uzlaşmanı eləyirik. If bağlayıcısı olan hissəni sadə zaman fikirlərsək, biz burada B variantı don't speak və C variantı don't speak formasını götürə bilərik. Və D variantı didn't speak də keçmiş sadə zaman kimi götürə bilərik. Zaman uzlaşması eləsək, don't speak indiki sadə, misunderstood keçmiş sadə olmaz. C variantı don't speak indiki sadə, will misunderstand, yəni gələcək zaman olar. D variantı didn't speak keçmiş sadə və misunderstand indiki sadə olmaz. Çünki ayrılıqda zaman zərfdə verilməyib. Əgər deyir, sən, bura indi biz don't speak götürəcək. Yəni təmiz və, yəni səliqəli və yavaş deyir danışmasan, your students will misunderstand you. Sənin şagirdlərin deyir, səni başa düşməyəcək. 130-cu testə baxırıq. If people, yəni biz bu cümləyə diqqət eləsək, if bağlayıcısı olan hissəni sadə zaman fikirlərsək, B variant didn't control sözünü, C variant didn't control sözünü və D variant don't control sözünü götürə bilərik. Uzlaşma eləyirik. Birinci tərəfə didn't keçmiş zamanda, die indiki zamanda olmaz. C variantı didn't keçmiş zamandan, are dying indiki davam edici zaman olmaz. Lakin D variantı don't control və will die gələcək zaman olar. If people don't control pollution, a lot of animals will die of it. Əgər deyir, insanlar, yəni çirklənməni dayandırmasalar, yəni nizamlamasalar, çoxlu heyvanlar, yəni ona görə will die öləcəklər.
131. Choose a correct tense form, düzgün zaman formasını seçin. When Mr. Gray bağlayıcı olan hissəni sadə zaman axtarsaq, bizim sadə zamanda C variantı gets və Y variantı got formamız var. Digər tərəfə baxdıqda isə, əgər gets indiki sadə zaman götürürüksə, digər tərəfi will it gələcək zaman götürə bilərik. Lakin Y variantında bağlayıcı olan hissəyə got keçmiş zaman götürürüksə, digər tərəfə indiki sadə zaman götürə bilmərik. Düzgün cavabımız C variantı. When Mr. Gray gets to Manchester, he will let me know. 132'de When everybody When bağlayıcına cümlənin birinci hissəsində verdiyinə görə birinci tərəfi sadə zaman axtarsaq, biz B variantı Lewis formasını və Y variantı left formasına baxacaq. İkinci tərəfə isə B variantı lives indiki sadə zaman götürdüyümüzə görə digər tərəfinə will shot gələcək zaman götürə bilərik. Y variantında isə bağlayıcı olan hissəyə left keçmiş zaman götürürüksə digər tərəfinə shots indiki sadə zaman götürə bilmərik. When everybody leaves the hall, the guard will shut the door. Hər kəs deyir zalı tərk edəndə gözətçi deyir qapını bağlayacaq. 133-cü testə baxırıq burada. Yenə when bağlayıcısını cümlənin əvvəlində verib. Ona görə birinci tərəfi sadə zaman axtaracaq. Birinci tərəfdə sadə zamanda C variantı finished keçmiş sadə zamanda və D variantı finished keçmiş sadə zamanda götürə bilərik. İndi isə uzlaşmaya baxırıq. C variantı finished keçmiş sadə ilə went keçmiş sadə uzlaşa bilər. D variantı finished keçmiş sadə ilə has gone indiki bitmiş zaman uzlaşa bilməz. Düzgün cavabımız C variantı olacaq. 134-cü testə baxırıq burada. Yenə when bağlayıcısını cümlənin əvvəlinə verib, birinci tərəfə sadə zaman axtaracaq. A variantı came keçmiş sadədə, Y variantı comes indiki sadədə götürə bilərik. Yəni will come gələcək zaman, has come indiki bitmiş zaman bunları atarıq. İndi uzlaşmaya baxırıq cümlənin hər iki tərəfini. A variantı came keçmiş sadə ilə began keçmiş sadə uzlaşa bilər. Lakin Y variantı comes indiki sadə ilə began keçmiş sadə uzlaşa bilməz. When everybody came, we began our evening party. Hər kəs deyir, tədbirə gələndə biz axşam tədbirimizə başladıq. 135-ci testə baxırıq burada. Hurry up, tələsin. If bağlayıcısını cümlənin əvvəlində verdiyinə görə, birinci tərəfi sadə zaman axtarsaq, C variantı Mrs. indiki sadədədir, Y variantı Mrs. indiki sadədədir. A və B birinci tərəf gələcək zamandadır, D variantı has Mrs. indiki bitmişdədir deyinə ola bilməz. Digər tərəfini isə hansı zamanda olmasını bilmək üçün, C variantı Mrs. indiki sadə ilə won't arrive gələcək zaman uzlaşa bilər, Y variantı Mrs. indiki sadə ilə arrived keçmiş zaman uzlaşa bilməz. Düzgün cavab C variantı. Hurry up, tələsin. If Jack misses that train, he won't arrive in time. Əgər deyir Jack o qatara geciksə, o vaxtında gəlib çatmayacaq. 136-cı testə baxaq. If bağlayıcının yenə cümlə əvvəlində verdiyinə görə birinci tərəfi sadə zaman axtarsaq, A variantı gələcək zamanda da atarıq. B variantı doesn't live olar. Üçüncü şəxsin təkində. Bir də Y variantı doesn't live indiki sadə zamanda olar. C variantı won't live gələcək zamanda atarıq. D variantı hasn't lived indiki bitmiş zamanda atarıq. Bu zaman B variantına Y variantının ikinci tərəfinə görə uzlaşma aparırıq. B variantı doesn't live indiki sadədə olduğuna görə will miss, yəni gələcək zamanda uzlaşa bilər. Lakin Y variantı doesn't live İndiki sadə zamanla miss it keçmiş zaman uzlaşa bilməz. Tərcümə edək. If John doesn't leave at once, he will miss the chance to see the doctor. Əgər John dərhal deyir, getməsə, o deyir, həkimi görmə şansını itirəcək. 137-yə baxırıq. When the taxi bağlayıcı olan hissəni sadə zaman axtarsaq, B variantı came sadədədir, C variantı came sadədədir. B variantı came keçmiş sadə, has put, indiki bitmiş zamanı uzlaşa bilməz. Yəni, bir yalnız since bağlayıcısı olanda uzlaşa bilər.
O da sadə zamanlarda olmadığına görə, yəni bura adiyyəti yoxdur. Bitmiş zamanların izahında geniş formada izahını verəcəm. When bağlayıcısında heç vaxt keçmişlə indiki bitmiş zaman uzlaşa bilməz. Amma C variantı came keçmiş zamanla put keçmiş zaman uzlaşa bilər. When the taxi came, yəni taksi gələndə, Mike put his suitcase on the back seat. Deyir, Mike deyir, öz deyir, çəmədanını arxa deyir, oturacaqda qoymuşdu. İndi biz buradan putun indiki və yaxud da keçmiş olduğunu hardan bilərik? Həmişə yadınıza saxlayın ki, indiki və keçmişi eyni olan feillərimiz var. Yəni bunlara misal üçün kat kəsmək, put qoymaq, kost qiyməti almaq, spread yaymaq və s. kimi feillərimiz və yaxud da read oxumaq və s. kimi feillərimiz var ki, onlar olduqda belə feillərin mübtədasını üçüncü şəxsin təkində verir ki, əgər şagird üçüncü şəxsin təkində feilin sonu s artıldığını bilirsə, demək ki, bunun s-i varsa indiki zaman, s-i yoxdursa, yəni put formasında da keçmiş zaman olduğunu mütləq bilməlidir. Düzgün cavabımız burada ona görə C variantı, came və digər tərəfdə də put götürəcəyik. 138-ci testə baxırıq. 138-ci testdə fikir verirsə, when bağlayısını cümlənin ikinci tərəfində verib, yəni digər tərəfdə verib. Ona görə ikinci tərəfi sadə zaman axtarsaq, A variantı started var, B variantı starts var, C variantı started uyğundur, D də ki started uyğundur və E variantı lakin will start uyğun variantımız deyil. İndi uzlaşmaya baxırıq. When bağlayıcısı olan isə keçmiş sadədə olduqda, digər tərəf indiki bitmişdə olmaz. B variantı starts indiki zamanda olduqda, şartın indikisi də şart formasında da keçmiş də şartdır. Bunun keçmiş zamanda olduğunu necə bilmək olar? Jack mübtəda üçüncü şəxsin təkində olduğuna görə, əgər bu indiki zamanda olsaydı, S olmalıydı, vermədiyinə görə səhvdir. C variantı, bağlayıcı olan isə keçmiş sadədə, digər tərəf gələcək zamanda uzlaşmaz. D variantı, bağlayıcı olan hissə, started keçmiş sadədə olduqda, digər tərəfi də keçmiş zamanda olar. Burada S-i olmadığına görə keçmiş zamanda uzlaşar, burada ama S vermədiyinə görə keçmiş olduğuna görə uzlaşmaz. 109-cu, daha doğrusu 139-cu testə baxırıq burada. Yenə when bağlayıcısını verib, when bağlayıcısı olan hissəni keçmiş zamanda və yaxud da indiki sadə zamanda axtarsaq, bizim uyğun variantımız burada B variantımız returned olar, D variantı returned ola bilər, E-də had returned keçmiş bitmiş, has returned indiki bitmiş, will return gələcək zaman olduğuna görə səhvdir. İndi digər tərəfdə uzlaşmaya baxaq. B variantı returned keçmiş sadə ilə have gone indiki bitmiş zaman uzlaşmaz. Lakin D variantı returned keçmiş sadə ilə went keçmiş zaman uzlaşar. Düzgün cavabımız D variantıdır. When his brother returned home, they went for a walk together. Onun qardaşı deyir, evə qaydanda onlar birlikdə gəzməyə gedəcəklər. Düzgün cavab D variantı. 140-da. When bağlayıcısı olan hissəni sadə zaman axtarsaq, yenə bizim sadə zamanımız B variantı had və D variantı had formamız var. B variantı had keçmiş zamanda has run indiki bitmişdə uzlaşmaz, lakin D variantı had keçmiş zaman ran qaçmaq keçmiş zamanla uzlaşa bilər. When he had a cry, he ran out of the room. O deyir, qışqırığı eşidəndə otaqdan çölə qaçdım. 141-ci testə baxırıq. If bağlayıcısı olan hissəni, yəni Mike's prayers verib, burada if bağlayıcısı olan hissəni sadə zaman axtarsaq, B variantı encourage ola bilər, C variantı encourage forması ola bilər. A variantı encourage ilə field keçmiş zaman uzlaşmaz, C variantı encourage indiki sadə ilə will feel, yəni gələcək zaman uzlaşar. If Mike's parents encourage him in his choice of career, he will feel happy. Əgər Mike'ın valideynlər deyir, onu kariyerə seçməkdə encourage cəsarətləndirsələr, o özünü xoşbəxt hiss edəcək. 142-ci testə baxırıq burada. Yenə if bağlayıcısını verib, if bağlayıcısı olan hissəni sadə zaman axtarsaq, C delivers, D delivers, Y variant delivers formaları olar. C variant delivers indiki sadə got keçmiş zamanda uzlaşmaz. C variantı delivers indiki sadə will get gələcək zaman uzlaşar.
Y variant delivered keçmiş zaman, have got indiki bitmiş zaman uzlaşmaz. Tərcüm edək. If Linda delivers the goods by air, you will get them very soon. Əgər Linda deyir, təyyarə ilə deyir, malları qəbul etsə, siz deyir, onları tezliklə deyir, əldə edəcəksiniz. 143-cü testə baxırıq. They, Daniel warmly, when bağlasını ikinci tərəfə verdiyinə görə, ikinci tərəfləri sadə zaman fikirləşsək, bir də Richard sadə dedi, iki də Richard sadə dedi və dörd də Richard sadə zamandadır. Uzlaşmaya baxaq. Bir də Richard keçmiş sadənin greeted keçmiş sadə uzlaşar. İki də Richard indiki sadənin will greet gələcək zaman uzlaşar. Lakin dörd də when bağlayıcısı olan yeri Richard keçmiş zaman olarsa, digər tərəf indiki bitmiş zaman uzlaşmaz. Düzgün cavabımız 1-2 variantımız C variantı olacaq. Yəni birincini qoyduq da olacaq. O, Daniel, yəni Z ilə başladığımıza görə, they greeted Daniel warmly when he reached their place. Deyir ki, bağlayıcı olan hissəyə baxırıq. O deyir, onların ərazisinə gəlib çatanda, onlar deyir, Daniel'lə greeted salamlaşdılar. Yəni, mülayim formada salamlaşdılar. Burada isə o, onların deyir, yerinə gəlib çatanda, onlar deyir, Daniel'lə mülayimcəsinə salamlaşacaqlar, yəni görüşəcəklər mənasını verəcək. 144-cü testə baxaq. Cümlədə while bağlayıcısı verib, yəni while bağlayıcısı olan hissəni sadə zaman fikirləşsək, indi uzlaşmalarımız edək. A variantı travel keçmiş sadə zaman olarsa, while bağlayıcısı olan hissə, digər tərəfdə did-dən istifadə edə bilərik. Did-dən istifadə elədiyimizə görə took fiili indiki zamanda take fiilinə çevriləcək. C variantı, əgər while bağlayıcısı olan hissəyə travel sadə zaman fikirləşsək, indiki sadə olan did keçmiş zaman uzlaşmaz. Y variantı travel indiki sadənə while bağlayıcısı olan hissəyə fikirləşsək, digər tərəfi had taken keçmiş bitmiş zamanla uzlaşa bilməz. Did you take any good photographs while you traveled in Europe? Sən deyir, Avropaya səyahət edərkən, ya sən deyir, yaxşı şəkillər çəkdin, deyə sual verir. 145-ci testə baxaq. 145-də yenə while bağlayıcısını verib, while bağlayıcısı olan hissəni sadə zaman fikirləşsək, burada A variantı stayed sadədə, B-də stayed sadədə, C-də stayed sadədə, Y variantı stayed indiki sadə zamandadır. A variantı stayed sadə zamanla, keçmiş sadə zamanla, did keçmiş zaman uzlaşar. B variantı stayed keçmiş sadə ilə have had indiki bitmiş zaman uzlaşmaz. C variantı stay indiki sadə ilə did keçmiş zaman uzlaşmaz. Y variantı stay indiki sadə ilə had keçmiş sadə zaman uzlaşmaz. Did you a good time while you stayed at that Lux Hotel? Sən deyir, Lux Hotel'da deyir, qalarkən yaxşı vaxt keçirdin. 146-cı testə baxaq. Yenə bizə when bağlayıcısını verib. When bağlayıcısı olan hissəni sadə zaman fikirləşsək biz, İkinci tərəfə sadə olan variantlarımız v, r, v, v və r. Hər bir forma uyğun gələr. A variantı v keçmişlə has made indiki bitmiş uzlaşmaz. B variantı r indiki ilə was making keçmiş davam etdiyi zaman uzlaşmaz. C variantı v keçmişlə is making indiki davam etdiyi zaman uzlaşmaz. D-də made və v keçmişdən keçmiş uzlaşar. Y-də R indiki sadə ilə had made keçmiş bitmiş uzlaşmaz. Nick made dinner when we were asleep. Biz deyir yatarkən, Nick deyir naharı hazırladı. Düzgün cavab D variantı. 147-ci testə baxırıq. When bağlayıcı cümlənin ikinci tərəfində olduğuna görə, ikinci tərəfi sadə zaman axtarsaq, yalnız burada A variantı is forması sadə zamandadır. Nick wears a warm suit when it is cold. Hava deyir, soyuq olanda, Nick deyir, isti deyir, kostümünü giyinir. 148-ci testə baxırıq. 148-də when bağlayıcı cümlənin ikinci tərəfində verdiyinə görə, ikinci tərəfi sadə zaman axtarmalıyıq. Sadə zamanlarımıza baxsaq, B variantı isn't sadə zamandadır, D variantı ikinci tərəfi isn't sadə zamandadır. Bu zaman uzlaşma edirik.
Isn't indiki saatdə olduğuna görə B variantı sleep indiki saatdə olar. Lakin D variantı isn't indiki saatdə ilə sleep keçmiş saatdə zaman uzlaşmaz. Tərcümə eləyək. I sleep with the window open when it isn't really cold. Hava deyir həqiqətən soyuq olmayanda mən deyir pəncərələri, yəni açıq formada yatıram. 149-cu testə baxırıq. Last Sunday keçən bazar keçmiş saatdə zaman zərfi verdiyinə görə cümləni keçmiş zamanda axtarsaq D variantı were-ni götürəcəyik. Where were you last Sunday? Sən keçən bazar harada idin? 150-ci testə baxırıq. When bağlayıcısı cümlənin birinci tərəfində verdiyinə görə birinci tərəfi sadə zaman axtarsaq A variantı finishes və D variantı finished forması uyğun gələr. A variantı finishes indiki saatdə ilə will go gələcək zaman uzlaşar. Lakin D variantı finished keçmiş saatdə ilə goes indiki saatdə uzlaşa bilməz. When she finishes her work, she will go to see her teacher. O deyir, işini qurtaranda o deyir öz müəllimini görməyə gedəcək. 151-ci testə baxırıq. 151-də if bağlayıcısı cümlənin birinci tərəfində verdiyinə görə birinci tərəfi sadə zaman axtarsaq, biz burada B variantı learns, D variantı learns, C variantı learned ola bilər. Uzlaşmaya baxırıq. B variantı learns indiki sadə ilə had keçmiş zaman uzlaşmaz. C variantı learned keçmişlə will gələcək zaman uzlaşmaz. D variantı learns indiki sadə ilə will have gələcək zaman uzlaşar. If your sister learns one more foreign language, she will have a chance to get a better job. Əgər sənin bacın deyir, birdən çox xarici öyrənsə, o deyir, daha yaxşı iş əldə etmək şansını qazanacaq və əldə edəcək. 152-ci testə baxırıq. Yenə bağlayıcıya baxsaq, bağlayıcı if bağlayıcısını cümlənin ikinci tərəfində verib. İkinci tərəfi sadə zaman axtarsaq, A variantı is, D variantı was və Y variantı is-i götürə bilərik. Sonra uzlaşmaya baxırıq. A variantı is indiki sadə ilə we gələcək zaman uzlaşar. D variantı was keçmişlə do indiki zaman uzlaşmaz. Y variantı is indiki ilə did keçmiş zaman uzlaşar. Düzgün cavabımız burada A variantı. Where will you spend next Sunday if the weather is rainy? Əgər hava deyir yağışlı olsa, sən deyir növbəti bazar harada deyir olacaqsan? Növbəti bazara və yaxud da harada keçirəcəksən? 153-cü testə baxırıq. Yenə burada düzgün zamanı tapmalıyıq. If ikinci tərəfdə verdiyinə görə ikinci tərəfi sadə zaman axtarsaq, bizim sadə zaman burada yalnız D variantı don't take formamızı verib. They will miss the train if they don't take a taxi. Əgər deyir onlar taksi tutmasalar, qatara gecikəcəklər. Bağlayıcı olan hissəyə, digər buradakı olan zamanlar uzlaşmaz. Yəni, bağlayıcı olan hissədə heç vaxtı keçmiş bitmiş zaman, gələcək zaman, gələcək zaman və keçmiş bitmiş zaman götürülə bilməz. 154-cü testə baxırıq. 154-də yenə düzgün zamanı tapmalıyıq. Burada fikir verirsək, bizə ayrılıqda zaman zərfi verməyib və mürəkkəb cümlədir. Əgər cümlədə and bağlayıcısı görərsinizsə, bu zaman neçə tərəf olursa olsun, yəni neçə sadə cümlədən ibarət olursa olsun, həmişə ya hamısı keçmiş saatdə olacaq, ya hamısı indiki saatdə olacaq. Bizə də burada and bağlayıcısını verdiyinə görə, hamısı eyni zamanda, yəni keçmiş saatdə olan yalnız C variantımız waited, thought və ran forması olacaq. Digər zamanlar bir-birinə uzlaşmaz. Had, waited, keçmiş saat, bitmişlə, keçmiş saatə və keçmiş davam edici verib səhvdir. B variantı keçmiş davam edici, keçmiş saatə və indiki davam edici verib səhvdir. D variantı keçmiş saatə, keçmiş saatə və gələcək zaman verib deyə səhvdir. Y variantı indiki davam edici, indiki saatə, indiki saatə səhvdir. Tərcüm edək. Tom waited a long time, then thought a little and ran after them. Tom deyir, uzun vaxt deyir, gözlədi, sonra biraz fikirləşdi və onlardan sonra qaçdı.
hadiseler ardıcıllıkla baş verib. 155-də yenə düzgün zaman formasını tapmalıyıq. If bağlayıcısı cümlənin ikinci tərəfində verdiyinə görə, ikinci tərəfi sadə zaman axtarsaq, biz burada A variantı wasn't, C variantı isn't və G variantı isn't fikirləşə bilərik. A variantı wasn't keçmiş sadə ilə are going indiki davam edici zaman uzlaşmaz. C variantı isn't indiki sadə ilə went keçmiş zaman uzlaşmaz. Y variantı isn't indiki sadə ilə will go gələcək zaman uzlaşar. The children will go for a walk if it isn't cold. Əgər hava soyuq olmasa, uşaqlar deyir, gəzməyə gedəcəklər. 156-da when bağlayıcı cümlənin birinci tərəfində verdiyinə görə, birinci tərəfi sadə zaman axtarsaq, A variantı came, B variantı comes və Y variantı came ola bilər. When bağlayıcısı olan isə, əgər came keçmiş sadə dəlsə, told keçmiş zaman digər tərəfdə olar. B variantı comes indiki sadə ilə told keçmiş zaman olmaz. Y variantı came keçmiş sadə ilə will tell gələcək zaman uzlaşmaz. When Michael came home, his mother told him the news. Michael deyir, evə gələndə anası deyir, ona xəbəri söylədi. 157-ci testə baxaq. If bağlayıcı cümlənin birinci tərəfində verdiyinə görə, birinci tərəf sadə zamanda olsa, biz burada A-nı, C-ni və Y-ni fikirləşərik. B, will come və D variantı, will come uyğun gəlməz. İkinci tərəfdə A variantı came keçmiş sadə olduğuna görə have indiki sadə olmaz. C variantı come indiki sadə ilə had keçmiş zaman olmaz. Y variantı come indiki sadə ilə digər tərəfdə will have gələcək zaman olar. If you come home later today, you will have supper alone. Əgər deyir, sən bugün deyir, evə daha gec gəlsən, sən deyir, naharı yalnız deyir, edəcəksən. 158-də when bağlayıcı cümlənin ikinci tərəfində verdiyinə görə, ikinci tərəfi sadə zamanda axtarsaq, A variantı melts, D variantı melts və Y variantı melted uyğun gələr. A variantı melts indiki sadə ilə traveled keçmiş sadə uzlaşmaz. D variantı melts indiki sadə ilə will travel gələcək zaman uzlaşar. Y variantı melted keçmiş sadə ilə travel indiki sadə uzlaşmaz. When bağlayıcısı olan isə melts indiki sadə və gələcək zamanı götürərik. They will travel when the snow melts. Qar deyir, əriyəndə onlar deyir, səyahət edəcəklər. 159-da if bağlayıcısı cümlənin ikinci tərəfinə verdiyinə görə, ikinci tərəfi sadə zamanda axtarsaq, biz burada B variant doesn't start və Y variant doesn't start sözünü götürərik. Jack was keçmiş zamanda olduğuna görə doesn't-dan uzlaşmaz deyə biz burada will be formasını götürəcəyik. Jack will be late for the last train if he doesn't start at once. Əgər deyir, o dərhal deyir, başlamasa, yəni evdən çıxmasa, Jack sonuncu qatara deyir, gecikəcək. 160-da baxırıq. Burada bizə bağlayıcı verməsə də, bizə zaman zərfi verib. Next month, gələn ay, gələcək zamanın zaman zərfi olduğuna görə, biz cümlənin ikinci tərəfini gələcək zamanda axtararıq. Bizim ikinci tərəfimiz gələcək zamanda olan A variantı will pass və B variantı will pass formasını verib. A variantı will pass gələcək zaman hopes indiki sadədə uzlaşar, lakin B variantı will pass gələcək zamanın hope it keçmiş zaman uzlaşmaz. Nick hopes he will pass his exam successfully next month. Nick deyir, ümid edir ki, o deyir, növbəti deyir ayı imtihandan uğurla keçəcək. 161. If bağlayıcı cümlənin birinci tərəfində verdiyinə görə, birinci tərəfi sadə zamanda axtarsaq, A variantı rings, B variantı rang və Y variantı rang formasını götürərik. A-da rings indiki sadə olduğuna görə will tell gələcək zaman olar. B-də rang keçmişlə tells indiki sadə olmaz. Y-də rang keçmişlə will tell gələcək zaman olmaz.
If Rosie rings Jason up, he will tell her about everything that he knows. Eğer diyor, Rosie diyor, Jason'a zeng etse, o bildiği her şey hakkında ona söyleyecek. 162. testte bakırıq. When bağlayıcı cümlenin evvelinde verip, bağlayıcı olan için sadə zaman aktarsaq biz burada B variantı look it, C'de looks, D'de looks ve Y'de look it olar. B variantı look it keçmiş sadə ilə so keçmiş sadə olar. C'de looks indiki sadə ilə have seen indiki bitmiş olmaz. D'de looks indiki sadə ilə had seen keçmiş bitmiş olmaz. Y'de look it keçmiş ilə will see gəlcək zaman uzlaşmaz. Düzgün cevap B variantı. When Rick looked towards the sea, deyir Rick deyir, dənizi deyir, nəzərdən keçirəndə, he saw a boat full of men. O adamlarla dolu qayıq gördü. 163-də if bağlayıcı cümlənin birinci tərəfinə verdiyinə görə, biz birinci tərəfi sadə axtarsaq. C variant did not take və D variant does not take formasını götürərik. Did not take keçmiş sadə ilə Mrs. indiki sadə uzlaşmaz. Lakin D variant does not take indiki sadə ilə will Miss gəlcək zaman uzlaşar. If Richard does not take a taxi, he will miss the train. Əgər Richard deyir taksi tutmasa, o deyir qatara gecikəcək. 164-də if bağlayıcı cümlənin birinci tərəfində verdiyinə görə, birinci tərəfi sadə zamanda axtarsaq, A variantı rains, B variantı rained, D variantı rains forması olar. A variantı rains indiki sadə ilə stayed keçmiş zaman olmaz. B variantı rained keçmişlə will stay gəlcək zaman olmaz. Amma D variantı rains indiki sadə ilə will stay gəlcək zaman olar. If it rains hard, they will stay at home. Əgər deyir, güclü yağış yağsa, onlar deyir evdə qalacaqlar. 165-ci testə baxıq. Burada these shoes are too small for you. Deyir, bu ayaqqabılar sənin üçün həddindən çox balacadır. Cümlənin ikinci tərəfində when bağlayıcısını verdiyinə görə sadə zaman axtarsaq, bizim sadə zamanda yalnız burada D variantımız walk forması var. They will hurt you when you walk. Sən deyir, gəzəndə onlar səni incidəcək. D variantı. İndiki sadə ilə gələcək zaman uzlaşdı. 166. If ve bağlayıcı cümlənin ikinci tərəfində olduğuna görə, ikinci tərəf sadə olan A variantı got, D variantı got və Y variantı got forması var. A variantı got keçmişlə have gone, indiki bitmiş uzlaşmaz. D variantı got keçmişlə will go gələcək zaman uzlaşmaz. Y variantı got keçmişlə went keçmiş zaman uzlaşar. They went out of the house when it got dark. Hava deyir qaranlıq olanda onlar deyir evdən çölə çıxacaqlar. Yəni evdən kənara gedəcəklər. Düzgün cavabımız Y variantı. 167-də if bağlayıcısı cümlənin ikinci tərəfində verdiyinə görə ikinci tərəfi sadə zamanda axtarsaq, bizim sadə zamanda A variantı attend və D variant attend formasını verib. A variant attend indiki sadə ilə had learned keçmiş bitmiş zaman uzlaşmaz. D variant attend indiki sadə ilə will learn gəlcək zaman uzlaşar. You will learn many useful things if you attend this circle. Əgər sən deyir bu dairəyə, yəni baş çəksən, sən deyir çox yararlı şeylər öyrənəcəksən. Yəni bu dairəyə, yəni bu ictimaiyyət mənasında. 168-ə baxırıq. If bağlayıcı cümlənin ikinci tərəfində verdiyinə görə, ikinci tərəfi sadə zamanda axtarsaq, C variantı V, D variantı R və Y variantı V formasını götürərik. C variantı V keçmişlə will be gəlcək zaman uzlaşmaz. D variantı R indikinə will be gəlcək zaman uzlaşar. Y variantı was keçmişlə V keçmiş uzlaşar. Sadəcə bizə cümlədə Tamara sabah gələcək zamanda verdiyinə görə biz D variantı will be və are formasını götürürük. The boss will be angry with you if you are late tomorrow. Əgər sən deyir sabah deyir geciksən, müdür deyir sənə hirsli olacaq. 169-a baxırıq.
If bağlayıcısı cümlənin birinci tərəfində verdiyinə görə sadə zaman axtarsaq, if you are forması uyğun gələr və will forması uyğun gələr. Are indiki ilə tried keçmiş uzlaşmaz. C-də are indiki ilə will try gəldiyi zaman uzlaşar. Y-də will keçmişlə try indiki zaman uzlaşmaz. If you are in any difficulty, they try to help you. Əgər deyir, sən deyir, istənilən çətinlikdə olsan, onlar deyir, sənə kömək etməyə cəhd göstərəcəklər. C variantı. 170-ə baxırıq burada. Don't be late. Yəni, gecikmə. If bağlayısı birinci tərəfdə verdiyinə görə, V, D-dəki R və Y-dəki V forması uyğun gəlir. A variantı V keçmişlə don't indiki zaman uzlaşmaz. Y variantı V keçmişlə won't let gəlcək zaman uzlaşmaz. Amma D variantı R indiki ilə won't let gəlcək zaman uzlaşar. If you are late, əgər sən geciksən, they won't let you in. Onlar sənə icazə verməyəcəklər. 171-ci testə baxırıq. 171-də when bağlayısı cümlənin ikinci tərəfində verdiyinə görə ikinci tərəfi sadə zamanda axtarsaq, B variantı came və D variantı came uyğun gələr. B-də came keçmişdən will meet gəldiyi zaman uzlaşmaz. D-də came keçmişdən melted keçmiş zaman uzlaşar. The ice melted when the sun came out. Güneş deyir çıxanda buz deyir əridi. 172-yə baxırıq. If bağlayısı birinci tərəfdə verdiyinə görə sadə zaman axtarsaq, if the sunset is forması uyğun gələr. A-da is indiki ilə is indiki uzlaşar, lakin B-də is indiki ilə was keçmiş uzlaşmaz. Düzgün cavabımız, if the sunset is red, it is a sign that it will be windy the next Monday. Əgər deyir, qürub deyir qırmızı olsa, bu ona işarədir ki, növbəti səhəri deyir hava küləkli olacaq. A variantı. 173. When bağlayıcı cümlənin birinci tərəfində verdiyinə görə, B variantı arrived, C variantı arrives və Y variantı arrives olar. B variantı arrived keçmiş sadənin will show gəlcək zaman uzlaşmaz. C variantı arrives indiki sadə ilə show it keçmiş zaman uzlaşmaz. Y variantı arrives indiki sadə ilə will show gəlcək zaman uzlaşar. When the delegation arrives, we will show them the places of interest. Heyət deyir gəlib çatanda biz onlara deyir maraqlı yerlər göstərəcəyik. 174-cü testə baxaq. When bağlayısı cümlənin birinci tərəfində verdiyinə görə, birinci tərəfi sadə zamanda A variantı came və Y variantı came ola bilər. A variantı came keçmişlə didn't find keçmiş zaman uzlaşar. Y variantı came keçmişlə haven't found indiki bitmiş zaman uzlaşmaz. When I came to the station, mən vağzala deyir gələndə, I didn't find my friends there. Mən dostumu orada tapmadım. As, çünki I was 5 minutes later. Çünki mənim deyir, mən deyir 5 dəqiqə gecikmişdim. 175-ci testə baxırıq. Yenə if bağlayısı cümlənin əvvəlində verdiyinə görə, birinci tərəfi sadə zaman axtarmalıyıq. Sadə zamana baxsaq burada biz, A variantı happens, B variantı happened və Y variantı happened olar. A variantı happens indiki sadələ will meet gəlcək zaman uzlaşar. B variantı happened keçmişdən have met indiki bitmiş zaman uzlaşmaz. Y variantı happened keçmişdən meet indiki zaman uzlaşmaz. If nothing happens, they will meet early in May. Əgər deyir, heç nə baş verməsə, onlar deyir, mayda, yəni mayın əvvəllərində rastlaşacaqlar və görüşəcəklər. 176. If bağlayısı cümlənin əvvəlində verdiyinə görə, birinci tərəfi sadə zaman axtarsaq, is ola bilər, is ola bilər, is ola bilər. İkinci tərəfinə baxdıqda, is indiki sadə ilə indiki bitmiş zaman uzlaşmaz. D variant is indiki sadə ilə had start keçmiş bitmiş uzlaşmaz. Y variant is indiki sadə ilə will start gəlcək zaman uzlaşır. If everything is all right, əgər hər şey deyir, tamamilə düzdürsən, Nick will start a new job next month. Nick deyir, növbəti ayı yeni bir işə başlayacaq. 177-ci testə baxaq.
177'de Irina said. Said keçmiş zamanda olduğuna görə digər tərəfdə keçmişdə axtarmalıyıq. A variantı spent götürəcəyik. She spent her holidays in the village. Irina dedi ki, o deyir, kənddə tətilini keçirdi. 178-də when bağlayıcı cümlənin birinci tərəfində verdiyinə görə birinci tərəfi sadə zaman axtarsaq, B variantı reached, C variantı reached uyğun gələr. B variantı reached keçmiş sadə ilə so keçmiş sadə uzlaşır. Lakin C variantı reached keçmiş sadə ilə has seen indiki bitmiş zaman uzlaşmaz. When Napoleon reached the town at last, he saw it in flames. Napoleon da şəhərə nəhayətdir çatanda, o deyir, məşəllərdə onu gördü. Və yaxud da alovlar içərisində onu gördü dedi. Yəni Napoleon şəhərə gəlib çatanda onu alovlar içərisində gördü. 179-cu testə baxırıq burada. Hurry up, tələsin. If you burada uyğun bağlayıcını qoysaq, daha doğrusu zamanı qoysaq, A variantı miss ola bilər, Y variantı miss ola bilər. A variantı miss indiki saatə ilə won't gəlcək zaman uzlaşar deyə. If you miss that bus, əgər sən deyir o avtobusa geciksən, there won't be another until 5 o'clock. Saat 5-ə qədər başqa bir deyir, başqa birisi olacaq. 180. Əgər cümləyə biz fikir versək, cümlədə zaman zərf vermədiyinə görə biz burada and bağlayıcısına baxacağıq. And bağlayıcısı varsa cümlənin hər üç tərəfi eyni zamanda olacaq. Biz də eyni zamanda olan yalnız burada D variantımız entered, took, greeted forması verir. The old man entered the room. Yaşlı kişi deyir otağa daxil oldu. Took off his cap. Papağını çıxartdı. Greeted us and sat down. Bizi salamladı və əyləşdi. 181-ci testdə after bağlayıcı cümlənin əvvəlində verdiyinə görə birinci tərəfi sadə zaman axtarsaq study, studied və studied forması uyğun gələr. After I studied the new words, mən yeni sözləri öyrəndikdən sonra mən deyir sadə səhvsiz, yəni bir səhv etmədən də imlanı deyir yazdım. İndi uyğunluğa aparaq. B variant study indiki saydan road keçmiş zaman olmaz. D variant study keçmişdən right indiki sayda uzlaşmaz. Y variant study keçmişdən road keçmiş zaman uzlaşar. 182-ci testə baxırıq. Burada bizə heç bir bağlayıcı verilmədiyinə görə biz and bağlayıcıya görə uzlaşma apararıq. And bağlayıcı olduğuna görə hər üç tərəfi eyni zamanda axtarsaq biz B variantı we walked through the forest, climbed some mountains and enjoyed the fresh air. Biz deyir, meşədə deyir, gəzdik. Sonra bir neçə deyir, dağ dırmaşdıq və təmiz havadan zövq aldıq. 183-cü testə baxaq. When bağlayıcı birinci tərəfdə verdiyinə görə, birinci tərəfi sadə axtarsaq, C variantı came və Y variantı comes olar. C variantı came keçmişlə has begun, indiki bitmiş uzlaşmaz. Y variantı comes indiki sadə ilə will begin gəlcək zaman uzlaşar. When my friend comes our evening party will begin. Deyir, mənim dostum deyir, gələndə bizim deyir, axşam tədbirimiz başlayacaq. 184. The travelers, burada da yenə baxırıq, and bağlayıcı verdiyinə görə hər üç tərəfə eyni götürəcək. Came to the hotel, left their luggage there and went for a walk. Səyahatçılar deyir, otelə gəldi, çantalarını deyir, qoydular, there ora qoydular və deyir, gəzməyə went getdilər olacaq. 185-ci testə baxırıq. If bağlayıcı cümlənin əvvəlində olduğuna görə birinci tərəfi sadə zamanda axtarsaq, C-də study və D-də studied olar. C variantı study indiki sadə ilə will pass gələcək zaman olar. D variantı studied keçmişdən will pass gələcək zaman olmaz. If you study hard, you will pass your exam successfully. Əgər sən deyir çox öyrənsən, sən imtihanlardan uğurla keçəcəksən. 186-cı testə baxırıq. If bağlayıcı birinci tərəfə verildiyinə görə biz birinci tərəfi sadə zamanda axtarsaq,
Uyğun variantımız A variantımız, B variantımız D variantı olar. If Ben and his sister are götürsək, free tomorrow. Əgər Ben və onun bacısı sabah deyir bekar olsalar, they will go for a walk. Onlar gəzməyə gedəcəklər. B-də were keçmişdən will go gəzməyə uzlaşmaz. D-də are indiki ilə will keçmiş zaman uzlaşmaz. 187-də If bağlayıcı ikinci tərəfdə verdiyinə görə, biz ikinci tərəfi sadə zamanda A variant didn't work, C variant don't work, Y variant don't work götürərik. A variantı didn't work keçmiş sadə ilə haven't passed, indiki bitmiş uzlaşmaz. C variantı düzgün variantımızdır, çünki indiki sadə ilə gələcək zaman uzlaşar. Y variant don't work, indiki sadə ilə haven't passed, keçmiş bitmiş uzlaşmaz. Won't pass your exams if you don't work hard. Əgər deyirsən, çox işləməsən, çalışmasan, sən deyir, imtihanlardan keçməyəcəksən. 188-də cümlədə baxsaq bizdə bağlayıcılardan vermədiyinə görə, yəni if, when, as soon as bu bağlayıcılardan vermədiyinə görə and bağlayıcısına baxırıq. And bağlayıcısını gördükdə bütün zamanları eyni götürürük. Bizim də burada bütün zamanlar eyni olan yalnız A variantı var. The little girl ran alongside of the swimming pool, slipped and broke her arm. Balaca kız deyir, üzgüçülü hovuzunun, yəni hovuzun deyir, digər tərəfində ran qaçırdı, sürüşdü və deyir, qolunu sındırdı. 189-da ven bağlayıcısına baxırıq birinci tərəfdə verdiyinə görə. Birinci tərəfdə ben bağlayıcısı olan isə sadə zamanda olduğuna görə B-də comes, C-də came və D-də came ola bilər. İkinci tərəfinə baxdıqda comes indiki sadənə will begin, gələcək zaman uzlaşar. Came keçmişdən have begun, indiki bitmiş zaman uzlaşmaz. D variantı came keçmişdən will begin, gələcək zaman uzlaşmaz. When Mr. Brown comes, they will begin the discussion. Əgər deyir, cənab Brown deyir, gəlsə, onlar deyir, discussion, yəni müzakirəyə başlayacaqlar. 190-da when bağlayıcısı olan hissəni sadə zaman axtarsam, went, went forması uyğun gələ bilər. A-da went keçmişdən has found, indiki bitmiş uzlaşmaz. B-də went keçmiş zamanla found keçmiş zaman uzlaşar. When Mary went back to the restaurant, Mary deyir restorana geri qayıdanda, she found her telephone on the table. O stolun üstündə telefonunu tapdı. 191. John is tired. John yorğundur. But if you, if bağlayıcısını verdiyinə görə sadə axtarsaq, make, make və made forması uyğun gələ bilər. B variant make indiki ilə will go gələcək zaman uzlaşar. D-də make indiki ilə went keçmiş sadə uzlaşmaz. Y-də made keçmişdən will go gələcək zaman uzlaşmaz. John yorğundur. If you make him strong coffee, he will go on working. Əgər sən ona deyir, sərt kofe deyir, versən, hazırlasan, o deyir işləməyə davam edəcək. 192-də When Nick bağlayıcı birinci tərəfdə verdiyinə görə birinci tərəflər sadə axtarsa opened, opens və opened forması olar. Opened keçmişlə will try gələcək zaman uzlaşmaz. Opens indiki ilə tried keçmiş zaman uzlaşmaz. C variant opened keçmişlə tried keçmiş zaman uzlaşır. When Nick opened his eyes, Nick deyir gözlərini açanda, he tried to remember what had happened to him. O, ona nə baş verdiyini xatırlamağa çalışdı. 193. Before bağlayıcı ikinci tərəfə verdiyinə görə, ikinci tərəfə sadə zaman axtaracaq. Bizim burada sadə zamanda B variantı were published, C variant A published və Y variant A published forması var. B variantı were published keçmiş sadə ilə will be checked, yəni gələcək zaman uzlaşmaz. Məhsulda deyinə were üstəqilə fiil sifəti ki, will üstəqilə be üstəqilə fiil sifəti ki-dən istifadə olunur. C variant indiki sadə ilə gələcək zaman uzlaşar. Y variantı keçmişlə indiki sadə uzlaşmaz. The articles will be checked before they are published. Onlar deyir, çap etməmişdən əvvəl, çapa getməmişdən əvvəl məqalələr deyir, yoxlanılacaq. Yəni, məqalələr çapa getməmişdən əvvəl yoxlanılacaq.
194. If bağlayıcı ikinci tərəfə verdiyinə görə ikinci tərəfi sadə axtarsaq, B variantı will allow'u atarıq. Uzlaşmaya baxırıq. Will gələcək zaman, allow it keçmiş zaman uzlaşmaz. C variantı will gələcəyini allow indiki zaman uzlaşar. D variantı has help it indiki bitmişin allow it keçmiş zaman uzlaşmaz. Y-də had help it keçmiş bitmişin indiki zaman uzlaşmaz. Morgan will gladly help them if they allow him to do it. Əgər deyir, onlar ona deyir, bunu etməkdə icazə versələr, Morgan deyir, onlara ürəkdən kömək edəcək. Düzgün cavabımız C variantı olacaq. Əgər videonu sona qədər izlədinizsə, sonda abunə olmağı və bəyənməyi unutmayın. Goodbye students, see you later.